olacağım. Mənim ailəm. Kəş yenə həmənki günlər olardı. Yenə bunlar belə balaca olardılar. Şükürler olsun bugünkü günə ki Allah Teala mənə qismət elədi, nəsib elədi. Bugünkü günü biz Süphan qardaşımızın ev muzeyini ziyaret elədik. Mehriban anamızı ziyaret elədik. Dəyər insanlar, dəyəri şəhid sevərlər, hər kəsə nəsib olsun, hər kəsə qismət olsun ki şəhidlərimizin, qəhrəman qardaşlarımızın ev muzeyini ziyaret edək və onlardan daha yaxından tanış olaq. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin inşallah. Hərdən deyirəm, deyirlər ki, bir şey təzə alandı, zarafat həmcə deyirlər, görüm təzə qalsın. Süphan dayıqqabısını aldı, özünə şalvar almışdı, kurtka almışdı, zəng elədi məhkim, amma təzə özümə paltar almışam, bir sevinə almışdı, deyirdi, gələcəm. Təzə qaldı. Hiç giyinmedi. Bu da aldı ilk kapsın. Giyinmedi. Bunun üstünden çıkandı bak. Onun üstünden çıkıp çorapları cibinde olup. Şehit olandan sonra üstünden çıkanlar da o bir de var. Cibine koydum, çorabını. Bir de var üstüne. Pul açmazlar. Şehit olanlar cibinde kaldı. Cibinde olan pullar. Evet. Of Allah. Allah ruhunu şad eləsin. Amin. Bu 11-ci sinifdir, bax. Görün necə arıq uzun oğlan olub, bax. Arıq uzun oğlan idi. Dedim, ay Süphan, nə vaxt gökələsin sən? Arıq uzun oğlan idi. 11-ci sinifdədir. 11-ci sinifdədir. Burada da Süphan balıq. Gözüm yaxşı görmür. Gözlərim də görmüş. Burada qızlar onu. Qızlar. Fikir ver. Hamdan uzun idi. Bax, sinifdə gör. Necə hündür boylu buxunlu oğlan idi. Tabuta sığmayan oğul. Deyirəm, o sən Füzulidə bunları kəfənləyən oğlan var. Mən heç vaxt istəmirdim mənlə danışsın. Amma məclislərin birində gəldim, yaxınlaşdım ona. Dedim ki, Süphan anasıyam. Dedi, hə, Süphanı mən kəfənləmişəm. Deyir, orada tabutlar, deyir, standart gəlir. İki dənə gəldi tabuta, deyir, sığmadı, deyir. Üçüncü tabutu, deyir, əlimizlə düzəltdik, deyir. Enli kürək bir oğul idi, deyir, əlimizlə düzəltdik tabutu. Uşaqlığı da babına, görünəcə şirin idi. Uşaqlıqda. Çox şirin oğlan idi babaca. Başınız sağ olsun ona, əllərinizdən öpürəm. Allah sizləri qorusun. Allah qardaşımın yerini cənnət eləsin. Allah cəmi şəhidlərimizi ruhunu şad eləsin inşallah. Deyirik, səbr, Allah səbr versin, amma çox çətindir. Çox çətindir. Bir ana üçün, bir ata üçün həddindən artıq çətindir.